Salam, hər vaxtınız xeyir. Yeni sualların izahından qarşınızdayıq. İzah keçməmişdən əvvəl videomuzu bəyənməyi, fikirlərinizi bizdən bölüşməyi unutmayın. Getdik izaha. Cümlələrin hissəsində xəbər düzgün işarələnməyib. Baxaq, həyatdakı maşınlar bizə məxsusdur. Bizə məxsus bildiyimiz kimi qoşmalar qoşulduğu sözlərlə bildirikdə cümlə üzvü olurlar. Məxsusdur da qoşmadır, aidlik bildirən qoşmadır. Yəni, burada məxsusdur xeyr, xəbər yox, bizə məxsusdur olmalıydı xəbər. Deməli, biri birdir. İkiyə baxaq. Onun istəyi mövzunu bizə mənimsətməkdir. Mənimsətməkdir. Nə onun istəyi? Kimə? Bizə nəyi? Mövzunu. Götürsək yanlış olacaq. Baxırıq xəbərimizdə. Xəbərimizdə məsdərimiz varsa və ya fiil sifətimiz varsa, biz mübtədamıza ayırır. Nə onun istəyi? Yerdə qalan bütün sözləri xəbərin tərkibinə qoşulub gedir. Bunu asan tapmaq üçün belə deyə bilərik. Burada dır artıra bilərik, mübtədi. Onun istəyidir. Nə? Mövzuları bizə mənimsətmək. Yəni, 2 də bizə lazımdır. Yəni, bu xəbəri səhv göstərilir. Yəni, digər variantlara baxaq. 3-ə baxaq. Üstdə nə deyir? Bizə buralarda dəfələrlə olmuşuq. Biz bunları dəfələrlə olmuşuq, biz qarışdırırıq. Əgər olmuşuq biz yaşamışıq, iştirak etməmişik, gəlmişik, əvəz edə biliriksə, deməli, bu müstəqil xəbərdir. İndi biz buralarda dəfələrlə yaşamışıq. Deməli, olmuşuq müstəqil xəbərdir. Dəfələrlə zərflidir. Səhv göstərir. 1, 2, 3. Dediklərimin hamısı qədim dövrdə idi. Qədim dövrdə idi. Bəli, düz göstərilib. Yəni, birinci növ təyin söz birləşməsində ifadə olunub. Günah sənin burada gətirəndədir. Günah səni bura gətirəndədir. Baxırıq ki, xəbərimizdə fiil sifət var. Deməli, xəbər düz göstərilib. Nəyə günah? Düzdür. Deməli, bizə lazım olacaq variantlar 1, 2, 3-dür. Cavabımız oldu C variantı. Hansı sözdə kiriyə vəzləməsi olduğunu əminliklə demək mümkündür? Baxırıq. Tənəyə sözü 2 formada ola bilər. Həm tənəyə, həm də tənək var. Tənək üzümün yarpağına deyilir. Deməli, biz bunu fikirləşə bilmərik. Kirpiyə sözü. Bir var kirpiş sözü var, bir də var kirpi sözü var. Deməli, bunu da düşünə bilmərik. Körpüyə sözü. Şu bir mənada düşünə bilərik. Yəni, bunu kiriyə vəzləməsi olduğunu düşünə bilmək yönlük haldadır. Ələyə sözü. Ələk var, bir var ələyə. Ələkdir, onu tökdülər. Bir də var ələk. Kaş ələyə. Deyən də çıxırıq. Dipçək sözünü yalnız bir mənada düşünə bilərik. Dipçək. Bir mənada fikirləşə bilərik. Cavabımız olacaq E variantı. Eni köklü sözlərin cərgəsini müəyyən edin. Eni köklü sözlərin mənası keçəndə bizdə eni